بسم الله الرحمن الرحيم. Təqva yəni günahdan çəkinmək. Təqva yəni Allahın buyurduğu bütün haram işlərə yox demək, uzaq durmaq. Hətta Allah Təbarək və Teala Qur'an-ı Kərimin Ə'raf surəsinin 96-cı ayəsində biz müsəlmanlara buyurur ki: "Vəlau ənnə əhləl qura əmənu vəttəqav." Buyurur: "Ey müsəlmanlar, ey insanlar," bizə müraciət edir. "Əgər məmləkətlərin əhalisi, yəni bizlər, sizlər, dünya əhalisi, məmləkətlərin əhalisi, əhlər qura, əmənu vəttəqav, iman gətirsəz və ilahi təqvaya riayət eləsəz, neyniyəcəm sizə? Ləfatəhnə aleyhim bərəkəti minəs-səmai vəl-ərd." Buyurur ki, onda mən də sizin yerdən, göydən bərəkət nazil edərəm. Əgər iman gətirsiniz, təqvalı olsunuz, bütün yerdən, göydən hamısını sizə bərəkət nazil edərəm. Ayədə buyurulduğu kimi, biz gərək insanlar, biz müsəlmanlar, biz möminlər öz əməllərimizə gərək diqqət edək. Öz rəftarımıza gərək diqqət edək. Görək təqvalıyıq ki, əsl mənasında günahlara yox deyirik, yoxsa yox. Bu günlərim kimi dindirsən əgər, kimdən soruşsan vəziyyət necədir, inanın ki, içimdən qarışıq elə başda mən olmaqla hamımız şikayət edəcəyik. Hamımız yaranan bu vəziyyətdən giley-güzar edəcəyik. Hamı şikayət edəcək. Deyək, ay nə bilim, səhərdən axşama kimi işləyirəm, amma qazancım hara gedir bilmirəm, deyirik də. Səhər açılandan axşam yatana kimi dayanmırıq. Əldən ayaqdan düşmüşəm, işləyirəm, amma elə qazanıram, ya borca verirəm, ya hara gedir, sözüm də bilmirəm. Hara xəstəyir, elə bir Allah bərəkətimi alıb əlimdən. Deyirik də bu sözləri. Mən çox eşidirəm. Elə bəlkə yenə də deyirəm, birinci deyənə özüməm. Amma heç kim, heç birimiz səhvi özümüzdə axtarmırıq. Həmişə kimlərdə saxtarıq, nələrdə saxtarıq. Amma özümüzə diqqət eləmirik. Özümüzdə səhvimizi axtarmırıq, görək, bəlkə elə Allah mənim hansısa əməlimə görə, mənim hansısa işimə görə Allahı bərəkətini mənim əlimdən alır. Bu ayə əsasən, yəni Ə'raf surəsinin 96-cı ayəsinə əsasən ki, Allah deyir, əgər təqva eləsiz, təqvaya riayət eləsiz, iman gətirsiz, mən bərəkət nazil edərəm. Allah da boş yerə söz vermir ki, Allah Elnur deyir ki, söz verə əməl eləməyə. Allah nə deyir, ona əməl eləyir. Deməli, bu ayə əsasən, deməli, biz günahkarıq. Deməli, gör, nə qədər günah eləyirik ki, və günah bataqlığında batırıq və günahımızda da israrlıyıq, heç tövbə eləmək fikrində də döyülük yenə Allah üstümüzdən bərəkəti götürür. Ona görə də səhərdən axşama kimi çalışırıq, əlləşirik, vırışırıq, ortada da bir şey. Ya banklardadır, ya da cəmaat demiş, qardaşlar demiş, hara gedir özümdə bilmirəm. İnanın ki, qurunun oduna bəzən yaş dayanır. Yəni o salih həqiqi möminlər ki var 5-3 nəfər, onlar da mənim günahıma görə onlar da bərbad olur onların vəziyyəti. Mənə görə onların da bərəkəti çəkir. Allah ümumi çəkir də. Bir misal var, bizdə bir söz deyirlər. Deyirlər Allah, əstağfurullah, pis sözdür, amma yəni yaxşı misaldır. Bir fəlsəfədə, məntiqdə belə bir söz var ki, misalda münaqişə olmaz. İndi misalda münaqişə olmaz deyib, mən bir misal verim ki, el hamı belə bir söz deyir ki, Allah qarğa deyir ki, bura göz çıxardı. Allah da belə edir da. Amma bunu da deyim ki, Allah ki bizə, Allaha şükürlər olsun ki, bəla nazil eləmir bu əməllərimizin müqabilində, həmən o 5-3 nəfər salih möminin hesabınadır ki, Allah bizə bəla nazil eləm. Bir baxın, dünya görün nə gündədir. Amma Allaha şükür, Allaha şükür, Azərbaycanımız şükür Allaha, Allah daim eləsin bu sabit ki, Allaha şükür bomba yağmır da başımıza, çox şükürlər olsun. Amma elə eləyək ki, bərəkətimiz də əlimizdən çıxmasın. Elə iş görək ki, heç olmasa Allah Teala nəzəri mərhəmətini üzərimizdən əskik eləməsin də inşallah. Düzdür mü? Bir baxın, istər toylarımız olsun. Toylardan demiş elə bu bir toy deyim, sonra keçim ofislərə. Bizim toylar nə gündədir? Başdan ayağa lənətlənmiş bir toylardır da bugün 99% olunan toyların hamısı başdan ayağa lənətlənir. Ola bizim qardaşlar deyəcəklər ki, bu həmişə bu deyir bu sözü, amma deyiriksə də bir nəticə yoxdur axı. Ha nəticə olana kimi deyəcək, bir nəfər alim gedir kəndə məhərrəmli ayında, bunu dırnaq arası deyim, bir bayram günü də əhvalımız açılsın.
bir alim gedir kəndə təbliğ eləməyə məhərrəmli ayında. Məhərrəm və səfər ayında. Mollanın da iki ayı vardı. İki ayda kimi tutdu, söhbət elədi, elədi. Eləmədi, qutardı, getdi. Birinci ay, məhərrəm ayını başdan ayağa 30 günü ancaq namazdan danışır. Ki namaz qılmaq lazımdır, namaz. Bir ay qutarır, keçir səfər ayına, alim yenə başlayır, minbərə çıxır, yenə başlayır. Namazdan danışanda, düşəndə aşağı tuturlar ki, ay qardaş, bir ayda namazdan danışırsan da, indi başqa söhbətə keçdi, elə indi elə ancaq namazdır. Deyir, nə qədər ki, qılmamsız deyəcəm. Demə ki, heç kəndin cəmatı namaz qılmamış. Bu yazıq da məzbur imiş elə namazdan danışma. İndi nə qədər ki, düzəlməmişik, məzbur bu sözləri bizdə deyək. Toylarımız başdan ayağa günah. Bir, hələ o halal bundan alınıb alınmır, onu qoyuruq kənara. Bir, israfdır süfrələrimiz. Nə gündədir bizim süfrələrimiz? Tökülür, qalır orada, bərbat vəziyyətdə. Bu toyun malını ona verirlər, o toyun malını buna qatışdırıb verirlər, o tiki zəhərləmələr də baş alıb gedir. İki, məhrəm, naməhrəm heç kim bir-birini tanımır. Üç, şərab ki, daha öz yerində olmasa mümkündür. Moskovski araq olmasa, o toya getmək düzdür. 4-5-6 saya bilərəm, ila maşallah. Çox bərbatdır, çox biabırçılıqdır. Elə bizim dükan bazarımız da, bizim ticarətimiz də çox pis vəziyyətdədir. Məhrəm, naməhrəm məsələsi çox pis vəziyyətdədir. Bu günlərim çox üzr istəyirəm. Ola bilsin bu sözümdən sonra mənə kimsə tənqid eləyə. Eybi yoxdur, amma razıyam. Amma sözümü deməliyəm. Bu günlərim küçədə, bazarda adam bilmir necə gəlsin. Bəzi xanımların, bəzi deyəndə elə əksəriyyətinin geyimindən, vəziyyətindən. Və Allah mənim bərəkətimi çəkməsin, neynəsin? Bu vəziyyəti görəndən sonra Allah bu bərəkəti çəkməsin, neynəsin? İki şeyə görə, əsas çox şeyə görə Allah bərəkət çəkir, amma əsas iki önəmli məsələ var ki, insanların bərəkəti bu iki şeyə görə gedir. Ki biz ikisinə də mübtəlayıq. Birincisi, sələmdir, faiz, protein. Ki bu saatlarım hamımız, əksər insanlar, 90% insanlar xiddəyə kimi sələmin, protentin, faizin içindədirlər. Banca olan banca, nə bilim, şəxsi olan şəxsiyə. Bərəkət çəkiləcək də. İkinci məsələ də, yenə də deyirəm, ana bazılarımızın hicabsızlığı. Artıq mən hicab deyəndə baş örtüyü, uzun çadır nəzərdə tutmuram. Artıq mən hicab deyəndə heç olmasa qolu bura kimi geyinməyi deyirəm. Heç olmasa donu bir balaca, əgər don geyinirsə, şalvar geyinir. Heç olmasa donu bir balaca dizdən aşağı deyirəm. Hicab da bunu deyirəm, daha baş örtməyə demirəm. Topuğa kimi gizlətməyə demirəm. Üzün anca görsən mənə demirəm. Görün vəziyyət nə yerdədir. Bu Allah təbii ki mənim sənin bərəkətimizi çəkəcək də. Allah Taala Hucurat surəsinin 13-cü ayəsində buyurur. Bismillahirrahmanirrahim. Ya eyyuhannas, inna xalaqnakum min zəkərin əv unsa. Ey insanlar, biz sizi bir kişi bir qadından yaratdıq. Və min zəkərin əv unsa. Və unsa. Və cəalnakum şuubən və qabailə litəarəfu. Və sizləri qəbilələrə böldük. Qəbilələrə böldük ki, bir-birimizi tanıyasınız. Qəbilələr bölmədi ki, deyəm bu qəbilə səndən üstündür. Kişi arvad yaratmadı ki, deyim ki, arvad kişidən üstündür, kişi arvaddan üstündür. Yox, arvad kişini yaratdı ki, nəsil artsın, qəbilələrə böldü ki, biz bir-birimizi tanıyaq, qarışmayaq. Niyə? İnnə əkrəməkum indəllahi ətqaqum. Amma bilin ki, həqiqətən Allah yanında ən hörmətlisi, ən dəyərlisi təqvaya riayət edəndir. Daha demir ki, filan kəsin oğlu Allah yanında ən əzizdir. Daha demir ki, filan nəsildən olan ən Allah yanında ən hörmətlidir. Deyil, mənim üçün, Allah Taala deyil, mənim üçün ən hörmətli, ən dəyərli şəxs təqvaya riayət edəndir. Təqvaya riayət eləyək ki, Allah bərəkətini bizə qaytarsın. Təqvaya riayət eləməsək, Allah Taala Ərəf surəsində buyurur ki, 96-cı ayədə, mən onda sizdən çəkəcəm bərəkətini. Deməli, hər bir işin, hər bir əməlin başında nə durur? Təqva durur. Hətta elmə yiyələnmək istəyirsən, elmə. Elmə yiyələnmək istəyirsən, yenə təqva. Təqvasız elm, elm döyür. Haranı oxuyursan, qutar. Haranı istəyirsən, Allah belə get, Oxford oxuyursan, Cambridge oxuyursan. Xeyri yoxdur. Təqva yoxdursa, o elm, elm döyür. Bunun yeri sözüm döyür, ha? Allah Taala Qur'an-ı Kerimin Bəqərə surəsinin 282-ci ayəsində buyurur. Bəqərə surəsi Quranın ən uzun surələrindəndir. 286 ibarətdir.
və onun içində Qur'an-ı Kerimin ayələrinin içində ən uzun ayə elə Bəqərə surəsindədir ki, həmən bu dediyim ayə 282-ci ayədir ki, bir səhifədir və o səhifənin axırında Allah təala buyurur: İlahi təqva istəyirsənsə, istəyirsən, elm istəyirsənsə, ilahi təqvaya riayət edəcəksən. Mən sözümü Həzrət Əleyhissalamın, yəni birinci xütbəmizin sonu, Həzrət Əleyhissalamın gözəl bir kəlamı ilə bitirmək istəyirəm. Bunu bir dəfə siz əzizlərə demişəm. Əleyhissalam buyurur ki, günahlar vəhşi at kimidir. Vəhşi at ki, ram olmayır. Ona nə qədər cülov atsan da, ona nə qədər ip keçirsən də, kəndirə dolasan da, o sən istədiyin yerə getməyəcək, o öz istədiyin yerə gələcək. Əleyhissalam buyurur ki, günah vəhşi at kimidir ki, səni cəhənnəmin dərinliyinə aparacaq. Amma təqva əhilləşmiş at kimidir ki, cülovu öz əlindədir. Hara istəsən, orada gedəcək. Vəssalamu aleykum və rəhmətullahi bərəkatuhu. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Errahmanirrahim. Maliki yawmiddin. İyyaka na'budu ve iyyaka nesta'in. İhdinas-sıratal mustaqim. Sıratal-lazina en'amta aleyhim, gayril-mağdubi aleyhim veled-dallin. Salavat zikr eləyək. Allahumma